der ki men tasaddaqa bi adli tamratin min kasb tayibin kim deyir öz halal pak qazancından bir xurma dəyərində sədaqə edərsə bir xurma və ya bir xurmanın dəyərində sədaqə edərsə və la yaqbalullahu illa tayyib və bunu da bilmək lazımdır ki Allah Azərbaycan ancaq halal və pakı qəbul edir bundan başqasını qəbul etmir Allah azza ve celle ancak pakı qəbul edir və kim həmen o pak halal qazancından bir xurma səda və ya bir xurma dəyərində sədaqə edərsə, və innalllaha yətaqəbbəluha bi yəmin. Allah azza ve celle onu sağ əli ilə qəbul edər. Bax təşrifdir, şərəfləndirir. Allah azza ve celle hər iki əli sağdır. Sadəcə bunu sağa qeyd etməyə, onu şərəfləndirməsidir. Summa yurabbihā li sāhibih. Sonra onu o əməlin sahibi üçün artırar. Onu böyüdür, inkişaf elətdirər. Kəmə yurəbbī ahadukum falūh. Sizlərdən biri necə ki, o at balasını anasından ayrı düşmüş. Hədisin şərhində gəlir ki, anasından, anasının südündən ayrı düşmüş at balasını necə necə böyüdür, necə onun qayğısına qalırsa o cür. At dəyərli heyvandır bilis qardaşlar. Öz də, yəni o səhabələrin zamanında o ən dəyərli heyvanlardan biri idi. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm belə onların zehnə yaxınlaşdırmaq üçün bunu misal çəkir ki, o at balası anasından südündən ayrı düşmüş at balası necə qayığı ilə onu qoruyaraq, onun inşafını gözü qabağında baxaraq onu qayığısında qalıb necə böyüdür onu. Allah azza vəcələ də deyirsiz, həmin o əməl sahibinin əməli bax o cür artar. Hara qədər? Bax. Hətta təkuna mislül cəbəl. Hətta o dağ boydu olana qədər. Allahu əkbər bax fikir ver. Nə dedi? Bir xurma, bir xurma dəyərində. Bir xurma və ya bir xurmanın dəyərini. İndi təsəvvür eləyin, bir xurmanı təsəvvür eləyin. İstəyirsiniz kəmiyyətini də təsvir eləyin, ölçüsünü təsvir eləyin və ya da ki dəyərini. Və onun kimi nə də belə göstərən dəyəri var ki, düzdür? Amma deyir bir kəs onun öz pak malından, halal malından bir xurma dəyərində sədaqə edərsə, Allah ancaq pak olanı qəbul edir, başqasını qəbul etmir. Allah azza və celle onu sahibi üçün artırar. Artırar, artırar, artırar. Hətta həmin qul qiyamət gün o bir xurma dəyərindəki sədaqətinin əcrini bir dağ boyda qarşısında görər. Subhanallahu alazim. Bağıqdan biz nə danışırdıq? Rəbbimiz 700 qatına qədər. 700 qat bizə çox gəlir həmişə. Və sonra nə deyir? Hədis bununla kifayətlənmir və illə ədəfəyə çoxdur və bundan da çox qatlara, yəni 700 də nə qat. İndi siz bir xurmanın ölçüsünə baxın. Ən kiçik bir dağın ölçüsünə baxın. Böyük dağ demirəm. Rəbbimiz o qədər rəhmətli idi ki, o qədər rəhim idi ki, ən kamililiyi ilə dağın da ən kam... orada dağ kəlməsi keçirsə, o dağın da ən əzəmətli dağın ən əzəmətli dağa qədər böyükdür. Rəbbimiz, yəni o qədər rəhmətli idi. İnsan təsəvvür elə. Miqyasa bax. Burdaya ölçüyə bax deyim, bu, nə bilim, kəmiyyətə bax deyim. Bir xurma, bir də dağ, 700 qat, 700 milyon qat, milyard, Allah bilir. Neçə qat artırdığını bir Allah bilir. Təsəvvür elə. Ona görə qardaşlar, burada bu dərəcələrin qalxmasına səbəb nədir? İxlas. İxlas, qulun ictihası, qulun Rəbbi ilə olan bağlılığı, o sədaqənin gizlilik və sər hamısı bu şeylərə təsir eləyir. Ona görə heç kim təəssüfə qapılmasın və ya ümüdsüzə qapılmasın ki, mən kasıbam, mən sədaqə verə bilmirəm. Varlılar sədaqə verir, amma mən kasıbam deyə nə sədaqə verə bilmirəm. Və ya da ki, mənim malım az. Qardaş, Allah Azzavəcəli üçün kəmiyyət elə də əhəmiyyətli deyil. Əsas sənin əməlinin ikhlasıdır. Necə ki, hədisdə gəlir: "İnnalllaha la yunduru ilə suvarikum və əmvalikum." Allah sizin sürətlərinizə zahirəzə və mallarınıza baxmaz. ولكن ينظر الى قلوبكم وعمالكم لكن الله sizin qəlplərinizə və əməllərinizə baxar. Allahu akbar. Can ver, bir xurma ver. Bir xurma dəyərində ver. İki xurma dəyərində ver. Yarım xurma dəyərində ver. Allah azam və cəla onu gözəl bir şəkildə qəbul edər. Görsən deyir, sağ Əli ilə qəbul edər, şərəfləndirər. Qəbul edir onu. Azdır deyə səndən radd etmir onu. Bəlkə də kiməsə bir xurma dəyərində sədaqə versən, bəlkə də o qəbul etməz onu, deyər ki, bu sən bu məna nədi verisən? Amma Allah azəvəcəllə onu dəyərləndirir. Baxmayaraq ki, əzəmətli Əlşin Rəbb-i, aləmləri yaradan Allah, uca Rəbbimiz onu qəbul edir gözəl bir şəkildə və dəyərləndirir. Olduğu kimi də ədaləti ilə saxlayə bilər. Əcri yarım xurma verməsən, bu da qiyamət günü al sənə yarım xurma. Yox. Artırır, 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 hətta dağ boyda. Allahu əkbər. Hətta dağ boyda qarşıva çıxır səabı. Sən bunu təsəvvür edə bilirsən? Ona görə, yəni Süphanalla biz birincisi bu, bu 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 şeylər bizim Rəbbimizə qarşı sevgimizi artırmalıdır. Yəni bizim sevgimiz bu xurmanı artdığı ki, dağlar boydu olmalıdır. Rəbbimizə qarşı sevgimiz artmalıdır. Belə bir Rəbbimizi biz çox sevməliyik. Onun qarşısında zəlil olmalıyıq. Ona qarşı təkəbbürlükdən və ucubdan və ehtiasızlıqdan Allaha sığınmalıyıq. E, yenə də Rəbbimizə sığınmalıyıq ki, və şükür etməliyik Rəbbimizə çoxlu ki, bizlərə bax bu bu şeyləri öyrənməyə, bunlar şeylə təfəkkür etməyə, tədəbbür etməyə, dərk etməyə bizlərə fürsət verib. Bizləri müvəffəq eləyib. Vallahi bu şeyi bax indi biz bu danışdığımız bu məsələ var ya qardaşlar. Vallahi billahi təllahim Allahum müvəffəqətid. Bax bu hədisi bizim qarşımıza çıxardan Allahdır. Bu hədisi bizə oxutduran Allahdır. Bunu bizə dərk elətdirən Allahdır, üstündən oxuyub keçə də bilərik. Amma bax bunu bizi təfəkkürümüzə gətirən, bizi bunu müvəffəq edən Allahdır. Bizi başı salan da Allahdır, öyrədən də Allahdır. Və öz rəhmətini bizə izah eləyən də Allahdır. Və peyğəmbəri sallallahu əleyhi və səlləm bizə göndərib ki, bax bu şeyləri bizə izah eləsın. O da izah eləyib bizə. Və bunu bizə çatdıranlar var. Allah onlara rəhmət eləsin. Və İmam Buxari Rəhimullah, Müslim Rəhimullah və hədis alimləri burada olan ravilər və s. bu alimlər O ünəğrə alimlərin dəyərlər üstünlü, qardaşlar, bizə bu şeyləri çatdırıblar. Özdə nə gözəl şəkildə. İmam Mənnəvrahim oğlanın fikrinə baxın, deyir bu hərflərlə. Bizə də bunu müvəffəq edən Allah'a biz çox həmd eləməliyik, çox şükür eləməliyik. Və özümüzdən görməməlik neməti. Və nə qədər biz şükür etsək, Allah ağzaza bir o qədər də artıracaq. Uca Allahdan diləyirik bizləri O nemətini həqiqətən dərk edənlərdən essin. Ona haqqı ilə şükretməyə çalışanlardan essin. Biz onu haqqı ilə şükr edə bilməreyik, tərif edə bilməreyik, o özünü təriflədiyi kimidir. Amma uca Allah dənirəm bizləri bu yolda, bizim bu yola düşməyən vəfəq eləsin ki, bu daim bizim dilimiz Allah Azza və Cəlanə şükr etməklə, onu zikr etməklə bizləri məşğul etsin. Və Rəbbimizin bizim üzərimizdəki fəzlətini heç vaxt unutdurmasın bizə.